Bir müddət öncə boşanma xəbərləriylə gündəmə gələn məşhur blogger Aysel Şükür ayrıldığı həyat yoldaşı Oktay barədə paylaşım edib. Aysel Oktaydan boşanmasına rəğmən hələ də Oktayı sevdiyini etiraf edib. Səninlə bağlı ağlımdakıları təsadüfi bir anda xatırlamaqdan qorxar olmuşam artıq. Öyrəşdiyim dediyim bir vaxtda sənin ağlıma gəlməyin hələ də mənə yaxşı təsir etmir desəm tam yeridir. Səhv başa düşmə, səndən nifrət etmərəm əsla. Amma səni hələ də sevməyim məni məhv edir. İndilik sadəcə zamanın mənə yaxşı gəlməsini istəyirəm. Biraz zamana, hətta çoxca zamana ehtiyacım var. Sənin üçün darıxmamağa çalışıram, lakin olmur, bacarmıram. Və bəzən üzünə baxıb səndən səni sevdiyim üçün üzr istəmək keçir içimdən. Amma eybi yox deyərsən deyə əl çəkirəm bu düşüncəmdən. Kimsəsi olmayan, hara gedəcəyini bilməyən bir insan kimi öz yerimdə fırlanıram. Amma yenə də hər şeyə rəğmən canın sağ olsun. Qeyd edək ki, cütlüyün iki əkiz oğul övladı var. Boşanmalarına səbəb xəyanət olduğu iddia olunurdu.